yayılmasının məqsədi insanlarımızı, vətəndaşlarımızı, Azərbaycan xalqının fərdlərini, şəxslərini, insan hüquqlarına mübarizənin bütün metod və formalarından xilas etməkdir. İnsan hüquqlarına mübarizə haqqında profilaktik tədbirlər keçirərək onları məlumatlandırmaqdır. Bilirsiniz, insan hüquqlarına mübarizənin əsas qurbanları təhsili zəif insanlar, təcrübəsi zəif insanlar olurlar. Təhsili zəif insanları çünki aldatmaq asandır, onları yoldan çıxarmaq asandır, onları hər hansı vədlərlə, şirin vədlərlə, yalancı vədlərlə öz istədikləri istiqamətdə həmin bu insanlığı alayı ilə məşğul olan insanlar, cinayətkar qruplar, qurumlar, dairələr üçün çox asandır ki, həmin şəxsləri asanlıqla yoldan çıxartmırlar və öz istədikləri istiqamətə yönəlsinlər. Və buna görə də mən inanıram ki, hər biriniz, hər bir gənciniz, şagirdlərinizin hər biri müəllimlərin öyrə və tövsiyyəsinə, öyrətdikləri bilikləri mənimsənilməsi istiqamətində onların bütün öyrələrinə, tövsiyyələrinə əməl edəcəksiniz. Və hər biriniz Azərbaycan xalqının müstəqilliyi uğrunda, Azərbaycan Respublikasının müstəqilliyi uğrunda əlinizdən gələn edərək, səylə çalışaraq, yüksək təhsilli, yüksək peşəkar bir Azərbaycan gənci olmaq üçün əlinizdən gələn əsirgəm edəcəksiniz. Çünki nəyə gəncliyimiz möhkəm olsa, nəyə gəncliyimiz yüksək təhsilə sahib olsa, o qədər bizim müstəqilliyimiz də daim olacaq, azadlığımız da daim olacaq və vətəndaşlarımız arasında hansı xarici dairələrin, xarici güclərin qurbanına çevrilənlər az olacaqlar. Çünki hər bir şey maarifləndirməklə, təbliğatla gedir. Və hər bir insan da təkcə bu demokratik ictimai təşkilatın yox, hansısa güc strukturlarının yox, maarifləndirmə hər birimizin vəzifə borcudur. İnsanları düzgün yola istiqamətləndirmək, vətəndaşlarımızı düzgün yola istiqamətləndirmək hər birimizin müqəddəs vəzifə borcudur. Bu yolda hər birinizə uğurlar arzu edirəm və İlham müəllimə xahiş edirəm ki, insan hüquqlarına qarşı mübarizə haqqında maarifləndirmə üçün məqsədi ilə sizə məlumatlandırıcam. Sizə təşəkkür edirəm və tədbir iştirakçılarına salam deyirəm. Rahid Hakimiyyətinin çox hörmətli əməkdaşı haqlı olaraq dedi, bizim ərazi bütövlüyümüzün mübarizəsində şəhid olmuş insanlarımızın ruhunu bir dəqiqə şükürlə yad elədi. Doğrudan da bu fədakar insanlarımız, bizim əsgər vəzarətlərimiz çox bir qəhrəmanlıq nümayiş etdirərək düşmənə çox qətiyyətli və bir mübarizə ilə bir cavab verdi və nəticədə torpaqlarımızın böyük bir hissəsi düşmənin azad edirdi. Buna görə də biz əsgər vəzarətlərimizə bütün ömrü boyu belə borcluyuq. Və tədbirimizlə bağlısı nəzərdə çatdırır ki, Hüquqi və Demokratik İslahatlar Mərkəzi Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə insan alverinə qarşı mübarizədə maarifləndirmə tədbirlərinin artırılması adlı bir layihə keçirir. Bilirsiniz ki, insan alveri dünyanı narahat edən ən ağırlı problemlərdəndir. Ən demək olar ki, fəlakətli bir problemlərdəndir. Bu problemlərdən qurtulmaq üçün dövlətlər və onun hökumət və müəyyən strukturları çox ciddi tədbirlər görürlər. Amma nə təəssüflər olsun ki, həmin bu problemi köklü şəkildə aradan qaldırmaq mümkün olmuyor. Və nəticədə biz 21-ci əsrdə yaşamağımıza baxmayaraq, əksər hallarda bir insan alveri hallarına rastlaşır. İnsan alveri nədir? İnsan alveri zor gücünə və qeyri-qanuni əməllərlə insanların oğurlanması, onların orqanlarının transplantasiya edilməsi, uşaqların dirənçiliyə cəlb edilməsi, xanım-qadınların cins istismara məruz edilməsi və digər amillərdir. Bəzən belə fikir formalaşır ki, yalnız uşaqlar, məsələn, insan alveri qurbanı ola bilər, qadınlar demək olar ki, insan alverçilərinin hədəfə düşərə bilər. Amma nəzərə almaq lazımdır ki, kişilər də bəzən belə insan alveri cinayətkarlığa qurbanına çevrilə bilər. Mən digər məsələlərə yanaşmaqdan əvvəl kişilər hansı formada insan alveri cinayətkarlığa qurbanına çevrilə bilər, halına diqqət ayırmaq istəyirəm. Çoxlarımız kəndimizdə, kəsərimizdə, qəsəbimizdə və yaxın qorşumuzda görmüşük ki, eşitmişük ki, hansı cəhətdə zaman uşaqlar xarici ölkələrə gedir və nəticədə
ölkədə iş dalıca gedir. Güya bu gedəcək hansısa bir ölkədə iş quracaq və yaxud da orada hansısa bir məşğuliyyət həll keçirəcək. Amma o xaricə gedəndən sonra həmin o işçilər, həmin o kişilər sənədləri əlindən alınır və nəticədə onlar ucuz işçi qüvvəsi kimi belə istismara cəlb edirlər. Mən sizin nəzərinizə çatdırım ki, bax bilirsiniz ki, İndoneziyada 17.318 dənə ada var, yəni ada dövlətidir bu. Hesablamalara görə insanların, uğurlanan insanların və ucuz işçi qüvvəsi kimi cəlb edilən o kişilərin böyük əksəriyyəti həmin adalara göndərilir. Və orada balıqçılıqlar məşğul edilir onlarda və yaxud da hansısa bir orqanlarından onların Avropaya daşınması üçün istifadə edirlər. Və bu baxımdan hesab edirəm ki, var, mən burada bizim çox fəal gəlirlərimiz odur. Bizim gələcəyimiz olan gəlirlərimiz odur. Hər birimiz bəzən böyük həsədlə aparırıq ki, biz Avropaya gedək, orada iş quraq, hansısa bir fəaliyyət yolu seçək. Mən gəlirlərimizə məsləhət verərdim ki, xarici ölkələrə gedərkən ilk öncə müəyyənləşdirməlidir hansı ölkəyə gedirlər və hansı ünvanda olacaqlar və onlar dəvət edən hansısa bir qurum, şirkət növü, hansısa bir fərdi quruş mərkəzlərin qurum. Bax, bunları aydın şəkildə müəyyənləşdirsinlər ki, bax, o insan albeytlər kəmanı qurbana çevrilməsinlər. Çox təəssüflər olsun ki, 2015-ci ildən sonra Azərbaycanda insan albeytlərinin sayı müəyyən qədər artır. Yəni, 2015-ci ildə əlamləri Azərbaycanda 63 dənə insan albiri cinayətinə məruz qalmış insan faktor olmuşdursa, sonraki mərhələdə bunlara sayı artırılır. Yəni, bugün 2021-ci ilin məlumatına görə 289 cinayət qaldırılır bu halla bağlı və onların böyük əksəriyyəti də azadlıqdan məhrum olur. Və bu istiqamətdə Azərbaycan Respublikasının müvafiq qurumları çox sərt və məqsədəli tədbirlər görürlər. Dövlətimiz bilirsiniz ki, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev sərəncamı ilə 2006-cı ildə milli insan hüquqlarına qarşı mübarizə tədbiri artırılması ilə bağlı milli fəaliyyət planı imzalamışdır. Növbəti mərhələdə 2020-ci və 2024-cü illəri əhatə edən daha bir milli fəaliyyət proqramı təsdiq edilir. Bütün bunlar ona hesablanır ki, biz insanlarımızı insan albiyyət cinayətkarlarından qorumağı bacaraq. Bilirsiniz ki, köləliyin bütün növləri bütün dövrlərdə rədd edilir və ona qarşı çox böyük tədbirlər həyat edilir. Bilirsiniz ki, təhkilçilik haqqında qanunun ləğv edilməsi 1862-ci ildə Rusiyada ləğv edildi. Və sonraki mərhələdə bütün qonşu dövlətlərdə insanların köləliyi demək olar ki, tamamilə aradan qaldırdı. Amma yenə deyirəm, çox təəssüflər olsun ki, bugünkü dövrümüzdə də bəzən köləliyə hesablanan bir adımlar atılır, müəyyən işlər görülür. Bəzən yenə deyirəm, uşaqların dirənçiliyə cəlb edilməsi halları olur. Və 2021-ci ilin hesablamasına görə 19 və 49 belə bir hal qeydə alınır. Yəni, 49 uşaq dirənçiliyə məcbur edilir və bununla bağlı Azərbaycanda 58 belə uşaqların nəzarətsiz olaraq küçələrə çıxıb dirənçiliyə cəlb edilməsinə görə 58 valideyn inzibahi tənbih cəzasına məruz qalır. Mən bu mövzuda çox danışmaq istəmirəm. Mən çox istəyirəm ki, bax sizlərlə bir söhbət edək, müzakirələr qurar. Siz mənə suallar verin. Belə bizim söhbətlərimiz, bizim müzakirələrimiz yalnız elə burada qalmasın. Mən istəyirəm ki, bu müzakirələrdən kimsə bir məlumat əldə edəsin, kimsə bu məlumat əsasında qonşusunu xaricə getirmək istəyərkən hazırlaşan qonşusunu bu addımından çəkindirməyə nail olsun. Və yaxud da sosial şəbəkələrdə, bilirsiniz ki, sosial şəbəkələr nəzarətsiz bir zonaya çevrilib, insanların sosial şəbəkələrdə xarici ölkələrə dəvət edirlər və yaxud da şirinlikləndici iş vədləri verirlər. Və bu kimi negativ hallardan çəkindirilməsi üçün biz bu tədbirlərin son variantı olaraq bir nəticə əldə edə bilərik. Mən sizdən çox xahiş edirəm ki,
siz bu məsələdə suallar verək ki, biz hüquq və demokratik islahatlar mərkəzi olaraq sizə bütün hallarda yardımcı olacaq. Biz sizə bəzən görürük ki, kimsə gedir vəkildən bir məsləhət almaq üçün, bir ərizə yazmaq üçün gəlin razılaşa pul veririk. Yəni, ailəmizin büdcəsində müəyyən qədər vəsait artırır. Amma biz hüquq və demokratik islahatlar mərkəzi olaraq sizə pulsuz o hüquq yardımı göstərmək gücünə malikik. Siz bizə zəng edirsiniz, harada yaşamağınızdan, harada olmağınızdan, hansı şəraitdə dayanmağınızdan asıl olmayaraq, biz və bizim əməkdaşlar sizin yanınızda olacaqlar. Siz sadəcə bizim telefon nömrələrimizə yazırsınız ki, deyək ki, plan ünvanda belə bir problemlə üzləşmişəm, ya polisdə üzləşmişəm, və yaxud da məhkəmədə üzləşmişəm, və yaxud da firmada, hansısa bir yerdə üzləşmişəm, bizim əməkdaşlar sizin yanınızda olacaqlar, sizə hüquqi yardım göstərəcək, yəni sizə həm ərizə yazmağa kömək edəcəklər, həm sizin hüquqlarınızı aradan qaldırılmasında dəstəkçi olacaqlar. Heç kim fikirləşməsin ki, mənim qapımı, bax, o cinayətkar döyməyirsə, deməli, mən daha rahatam, mənə heç kim toxuna bilməz. Əgər sənin məhləndə, küçəndə, sənin qorşuna qarşı hər hansı bir çağırış olubsa, dəvət olubsa, bilin ki, sabah mənim də qapımı döyəcəklər, bax, sabah sizin də qapımı döyəcəklər. Bax, buna görə də, bax, sizlər, bizlər, ümumiyyətlə bütün gənci, bütün cəmiyyətin, bütün təbəqələri, dövlətimizə bu məsələdə yardımcı olmalıdır. Mən çox istəyərdim ki, bax, siz bu məsələdə fəal olasın. Bizim burada Hüquq və Demokratik İslahatlar Mərkəzinin eksperti var. Elçin Bayram, yəqin televiziyalardan sizə bu şəxs tanışdı. Bizim Hüquq və Demokratik İslahatlar Mərkəzinin ekspertidir. Mən çox istəyərdim ki, Elçin müəllim də fikirlərinizi ilə bölüşsün. Sonraki mərhələdə biz söhbətlərimizi davam etdirək. Bax, bəzən yəqin ki, fikirləşirsiniz ki, biz bu məlumatları əldə etdikdən sonra necə paylaşaq? Bax, çox xarş edirəm. Bax, əgər imkanınız varsa, bax, burada şəkillər çəkirin. Bax, bu söhbətləri siz qeydə alın və sonraki mərhələ sosial şəbəkələrdə hansı status yazanda bu tədbirlə bağlı öz təəssüratlarınızı bölüşün, fikirlərinizi bölüşün və bu da bu tədbirdən bir, sizə bir yadda qalan bir tövbə olsun. Eçin, mən buyursun. Mühəndirəm, çox şadam ki, bugün Azərbaycanın gözəl rayonlarından biri olan Xaçmaz rayonunda, Xaçmaz şəhərində belə bir gözəl təhsil müəssisəsində sizinlə görüşürük. Bu sosial məsələ problemləri içində dünyada ən faciəlisi, ən ağırı insan aldığı məsələsidir. Ən ağır, ən böyük cinayət kimi qəbul olunur dünyada. BMT-nin bununla bağlı hesabatları var. Son hesabata görə dünyada bu ticarətin dövriyyəsi 150 milyard dollar civarında qiymətləndirilir rəsmi. Amma qeyri-rəsmi olaraq bu bəlkə də 5 dəfə yüksəkdir. Ən dəhşətlisi odur ki, insan orqanı qurbanlarının ümumi 50% cinsi istismarla bağlıdır. Ən daha çox qadınların və qızların aldadılaraq iş adı ilə, müxtəlif kariyer və biznes adı ilə tələyə salınması, xarici ölkələrə aparılması və onların içində böyük bir əksəriyyəti insan orqan ticarətinlə bağlı olur adətən. Belə hallar ən çox baş verir münaqişə zonalarında. Məsələn, Ukraynada, Suriyada, İraqda 100 minlərlə insan orqan ticarətçilərinin qurbanına çevrilir. Çox şükür Azərbaycanda belə bir hallar yoxdur. Biz sabit ölkəyik, bizdə belə müharibələr, qarşı durmalar baş vermir. Amma buna baxmayaraq, bizdə də belə faktlar var. İl ərzində təxminən 100 fakt qeydə alınır son illərdə kəsəbata görə. Bunun da 87% yenə də qadınlarla bağlıdır. Əsasən, az yaşlı, gənc, yeniyetmə qızlarla bağlıdır. Burada biz təsnifatlaşdırsaq, böyük əksəriyyəti işlə bağlı aldadılaraq xarici ölkələrə cəlb olunması və yaxud ki, firma və şirkətlər adı ilə, işə düzəltmə büroları adı ilə qadın istismarı mərkəzlərinə cəlb olunur, qeyri-rəsmi fəaliyyət göstərən belə mərkəzlər var. Bunun qarşısını almaq üçün ictimai bir deyək ki, maariflənmə lazımdır. Həm dövlətin müvafiq strukturları müvahidə işlər aparır, fəaliyyət aparır, həm də ictimai institutlar kimi qeyri-hökumət təşkilatları bundan bağlı mübarizə aparır. Mən də Sağlam Cəmiyyət Hərəkatının rəhbəri olaraq, bir ictimai təşkilatının rəhbəri olaraq, Hüquq və Demokratik İslahatlar Mərkəzinin belə bir layihəsinə siz direktdən dəstək verirəm. Onların dəvətini burada ekspert kimi çıxıb fikirlərimi demək istəyirəm. Əsasən, İlham müəllim qeyd elədi kimi, sosial şəbəkələr inkişaf edəndən sonra bu hallar daha çox rastlaşılır. Sosial şəbəkələrdə azad bir platforma yaranıb, yeniyetmə və gənclərin aldadılması burada daha asandır.
Xüsusən də az təhsilli şəxslərin, gənclərin aldadılması, haradasa işə ehtiyacı olan gənclərin iş adı ilə aldadılması, xaricdə cəlb edici iş təklifləri Avropaya aparacaq, Türkiyəyə aparacaq. İndi bizdə belə bir statistika var, məsələn, 95%-ə yaxını bizdən Türkiyəyə aparılır iş adı ilə, daha çox qadınlar, qızlar. 4% aparılır Birləşmiş Ərəb Əmirliklərinə, 1% digər ölkələrə. Bunların böyük əksəriyyətinin işlə bağlı sonradan böyük problemlər çıxır. Məlum olur ki, bu iş məsələsi deyil, tamamilə başqa məsələdir. Və artıq gec olur. Bəzi bir çoxunun sənədlərini əlindən alırlar, işsiz, soraqsız yoxa çıxır. Yəni, burada artıq dövlət də bir tədbir görə bilmir. Çünki adam gedir xarici ölkə, sənədini könlü şəkildə kimə verir, harada olduğu barədə heç kimə, heç yerdə qeydə düşmür. Ən azı belə bir hallarla rastlaşanda, bu xarici işlə bağlı gedəndə də müxtəlif yerlərə məlumat vermək lazımdır. Harada olduğu, hansı şirkətlə, firma ilə onun sənədi alınmalıdır, iş müqaviləsi göndərilməlidir ki, Azərbaycandakı dövlət orqanlara və yaxud qeyri-hökumət təşkilatlarına. Biz bilməliyik ki, bizim vətəndaşlarımız hara, nə üçün gedir, hazırda haradadır. Bu məsələlər, yəni çox dərin məsələlərdir. İndi biraz dövr elədir ki, sərbəstlikdir, azadlıqdır. Sənədlər açıqdır, istənilən ölkəyə gediş gəliş var, amma biz qəbul eləməliyik ki, xarici ölkələrdə heç də hər şey belə ideal vəziyyətdə deyil. Orada daha çox insan orqanı, mafiyaları fəaliyyət göstərir. İşçi əməyi ilə, istismarla bağlı sənədlərini alıb ucuz işçi qüvvəsi kimi işlədirlər. Başqa ölkələrə göndərirlər, sonra qayıda bilmir. Bu kimi hallar daha çox yayılır. Amma biz Azərbaycanda bunu əsasən görürük qanun istismarı ilə bağlı. Bir çox şəxslər var. Gənc qızları müxtəlif şirkətlər adı ilə, müxtəlif kafe restoranlar adı ilə işə dəvət edir, onları məcbur edirlər başqa xidmətlər göstərməyə. Belə bir hallar biz özümüz rastlaşmasaq da, ətrafımızdan eşidəndə onu biz ictimailəşdirməliyik, məqul qurumlara məlumat verməliyik. Yəni, ictimaiyyət olaraq biz mübarizə aparırıq, həm media olaraq, həm görüşmət təşkilatları olaraq, həm də bir cəmiyyətin aparıcı fəal üzvləri kimi diqqətli olmalıdır. Belə bir faktlar olanda məlumat verməlidir. Təcrübə göstərir ki, məlumat verəndə dərhal tədbir görülür, bu şəbəkə ifşa olunur. Daxili İşlər Nazirliyi tərəfindən son illərdə çox sayda belə faktların üstə açılır, ifşa olunub, cəzalandırılır və insanların hüquqları təmin olunur. Amma məlumat olmayanda bunu aşkar eləmək çətin olur. Mən sosial şəbəkələrdə əsasən gənclərimizi bir qədər ehtiyatlı olmağa çağırıram. Sosial şəbəkələrdə bilirsiniz ki, profillərin çoxu saxtadır. Çoxlu saxta səhifələr var, qruplar var, şantajla məşğul olan, müxtəlif üsullarla gəncləri tələyə salmağa çalışan bir çoxu xarici mərkəzlərdən idarə olunan qüvvələr var. Hətta bunların arasında ermənilərin də yaratdığı mərkəzlər var ki, Avropa Təşkilatı adı ilə, məsələn, ADOR, Avropa İnsan Hüquqları Demokratik İnkişaf Mərkəzi olan, amma bu erməni diasporunun təşkilatıdır. Bizim gəncləri bir növbəyə vüfqə eləmək, özünə işlətmək və yaxud xarici aparıb başqa bir orqan ticarətçilərinə təhvil vermək üçün belə bir fəaliyyətlər də olur. Ona görə biz bu həm özümüz gənclərimizi maarifləndirməliyik. Elə təhsil müəssisələrində xüsusi ayrıca dərslər keçirə bilər. Məsələn, mətbuatda bu barədə məlumatlar gedəndə onu məktəblərdə şagirdlərə çatdırmaq olar, həm internetdən, həm qəzetlərdən. Bu kimi deyək, maarifləndirici tədbirlər bu problemin böyük ölçüdə qarşısını alır. Yəni, dünya təcrübəsi göstərir ki, məlumatlı və savadlı cəmiyyətlərdə belə hallar demək olar ki, olmur. Yəni, orada gənclər, yeni etmələr təhsillidirsə, savadlıdırsa, göz açıqdırsa, işlənmə işlərdə fəaldırsa, belə gənclərə alaqın olmur. Ona görə bunlar ünvanlanır həmişə savadsız gənclərə, çarəsiz gənclərə, iş axtarmaq, asan yollarını qazanc əldə eləmək məqsədi daha çox. Ki, məsələn, sürətli qazanc, tez bir böyük biznes qurmaq üçün təşriflər, dəvətlər olur və biz araşdırmalarına baxırıq ki, bu mərkəzin heç bir hüquqi ünvanı, heç bir məsuliyyət daşıyan şəxsi yoxdur. İnternet üzərindən hər hansı bir ünvan qoyub, elektron sistem vasitəsilə qeydiyyatdan keçirsiniz, sizə bir məktub gəlir, harasa gedirsiniz, plan edirsiniz. Əvvəldən pul tələb edirlər, bəzən məsələn xərci var bunun 3000 manat. 3000 manat verin, sizi Kanadada işlə təmin edəcək plan. Belə üsullarla aldadılır gəncə. Ona görə, mən həmişə təşkil edirəm ki, bu dövlət reyestri olmalıdır, bununla bağlı. Dövlət orqanlarına da təşkil vermişik, biz ictimai təşkilatlar.
kənd işlə bağlı, təhsillə bağlı və bayaq biz iş tərəfini dedik, məsələn, təhsillə bağlı gedənlərin içində belə bir hal rast gəlir. Saxta universitetlər təhsil adı ilə gənclər cəlb eləməyə çalışır xarici. Bu kimi reyestr olmalıdır, dövlət orada qeydiyyatı almalıdır. Xaq, ölkədən çıxan hər bir şəxs hara gedir, hansı ünvana, hansı təşkilatına cavab deyir, hansı şirkət cavab deyir. Yəni, məsuliyyət daşıyan bir yer olmalıdır. Yoxsa işsiz, soraqsız bizim gənclər gedir, sonra heç bir xəbər çıxmırlar. Bu, ilk baxışda biz bunun gözlə görmürük. Yəni, hüquq mühafizə orqanlarının daha çox məlumatı var. Bu məlumatlar bir çox hallarda ictimailəşmir və yaxud o qədər də bizim əhalimiz bunları qorxmur, izləmir. Amma həqiqətən də böyük problemdir, ciddi problemdir. Bizdə nə qədər bu məsələ zəif olsa da, biz çalışmalıyıq ki, ümumiyyətlə olmasın. Ümumiyyətlə olmasın. Bizim bir nəfər də bizim üçün çoxdur. Bir vətəndaşımızı itirmək də bizim üçün çoxdur. Yəni, insan orqanı ticarətçilərinin əsas həvəsləndirici metodları budur. Xaricdə təhsil, biznes, gözəl iş imkanları, şirinləşdirici təkliflər. Və nə sirdirsə, adətən əvvəldən araşdırıb sağlam gəncləri cəlb eləməyə çalışırlar. Yəni, sağlam orqanlar lazımdır bunlara və yaxud gənc qızlar lazımdır. Yəni, bu məsələlərdə həm biz məlumatlı olmalıyıq, həm də qarşılaşanda, bu eşidəndə bu barədə lazım orqanlara məlumat vermək. Yəni, bir ölkədə dövlət hər yerə nəzarət edə bilməz, hər kəsə nəzarət edə bilməz. Cəmiyyət özü nəzarət edilməlidir. Qonşusunda, qohumunda bu kimi hallar baş verəndə biz bunu ictimailəşdirməliyik, lazım orqanlara məlumat verməliyik. Burada narkotika cəlb etməkdən tutmuş, narkokuryerliyə cəlb etməkdən tutmuş bizim gənclərin suyunu aparan qüvvələr olur. Və biz dövlət ilə cəmiyyət birgə bununla mübarizə aparmalıdır. Yoxsa hər dinə bir polis qoymaq olmaz, hamımız 24 saat güdmək olmaz, kim nəşdən nəşdən olur. Yəni, dövlət olaraq bunu hər yeri görə bilməz. Ona görə cəmiyyət belə hallarda sivil ölkələrin təcrübəsi göstərir. Özünüz görürsünüz ki, xarici ölkələrdə şəhərdə gəzəndə belə hamı bir-birinə nəzarət edir ki, qanunu pozur mu, qaydanı pozur mu, hər hansı bir saxta bir işlə məşğul olur. Bu saat dövlət orqanlarına məlumat verir. Əsl vətəndaş cəmiyyəti budur. Yəni, vətəndaş dövlətin qarı olmasında, cəmiyyətin sağlam imkanında bir yolunu göstərməlidir. Bunu biz eləməsək, təkcə dövlətdən gözləsək ki, dayanan dövlət hər şeyi görəcək, seyirbazdır, hər yerdə nə olur, o saat bilir. Elə şey olur, dünyanın heç yaxud yerində elə bir şey olur. Hansısa bir timdə bizim yenilmə bir gəncimizi narkotik kuryeriyə cəlb edirlərsə, dövlət bunu bilməyə bilər iki vaxtlar. Amma biz bilə bilərik, biz qonşusu yox, biz onun sinif yoldaşıyıq, biz onun qohumu yox. Biz onu görüb dərhal məlumat verməliyik. Beləliklə, sağlam cəmiyyəti formalaşdırmaq üçün bizim də şorbada biraz gözümüz olur. Bax, bu kimi tədbirlərin mahiyyəti ondan ibarətdir. Biz burada ən azı bir saat vaxtımızı ona görə sərf edirik, siz ona görə sərf edirsiniz ki, bir-birimizlə məlumat mübadiləsi eləyək. Bəzən görüşlərdə biz də bilmədiyimiz faktları iştirakçılardan işidirik, öyrənirik. Elə faktlar deyir ki, biz heç bu məsələnin üstünə getmirdik, məlumatımız yox idi. Amma yerdən dedilər ki, belə hallar da olur, yəni belə fırıldaqlar da olur. Heç şeytanın ağlına gəlməyən fırıldaqlar tətbiq edilər, biz onu yatsaq, yuxumuza girməz. Amma kimsə rastlaşır deyirsə, artıq bu salonda 100 nəfər bunu bilir. Ona görə mən də çalışıram ki, çağırıram ki, siz bir-birimizlə məlumatlarımızı görüşək, təcrübəmizi görüşək, eşitdiklərimizi gördüklərimizə çıxış yollarını deyək. Nə edə bilərik? Biz nə edə bilərik? Gücümüz nəyə çatır? Yəni, bir vətəndaş olaraq, bir ictimai təşkilat olaraq, bir təhsil işçisi olaraq, pedagog olaraq biz gənclərimizi hansı istiqamətdə məlumatlandıra bilərik? Bugünkü dövr çətin dövrdür. Dünya qlobalaşıb, zərərli informasiyalara çıxış böyükdür. İnternet məkanındakı məlumatların 90% saxtadır. Hər cür provokativ imkanlar var və bundan müəyyən mərkəzlər istifadə edir. Hansı cəmiyyətlərdə ki, məlumat azlığı var, informasiya azlığı var, təhsil zəifdir, o cəmiyyətlər daha tez tora düşür, daha tez o gənclər deqradasiya qurduyur, onlardan istifadə edirlər. Bizim cəmiyyət təhsili cəmiyyətdir. Amma biz çalışmalıyıq ki, ümumiyyətlə bunun kökünü kəsək. Ola 1% varsa belə belə hallar, o 1% də olmasın. Bunu edə bilərik. Biz istiqamını xaldıq, bir-birimizi münasibətləri, qonşuluq, qolunluq daha yaxın, daha yaxınla tanıyırıq, görürük bir-birimizi. Amma qonşunun uşağı narkomandırsa, narkotik satırsa, mənim nəyimə lazımdır deyib biz kənarda duranda, sabah o bizim uşağımızı zəhərləyəcək. Sabah dolay yolunda bizim bir qohumumuza narkotik öyrənəcək və yaxud onu əxlaqsızlaşdıracaq,
qız xeyrandısa onu qalın alverinə cəlb edəcək, şantaj yolunla, müxtəlif üsullarla onu cəlb edəcək. Biz başdan bunun qarşısını almalıyıq. Sonra həmin zərbə bizə də dəyir. Minnətdaram ki, belə bir uzun danışdım, siz səbirlə dinlədiniz. Arzu edirəm ki, heç vaxt belə bir hallar rastlaşmayaq, nə biz belə lahimə ehtiyac olsun, belə bir təhsilə ehtiyac olsun. Ümumiyyətlə, bu məsələ tamamilə ölkəmizdə qarşıq qalsın. İnşallah birlikdə buna nail olacaq. Minnətdaram, çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Mən sözü Qasım Ağa verməsəyirəm. Təbii ki, o da bu məsələ ilə bağlı deyəcəkləri var və mümkün desin. İşdən sonra vaxtlarını ayırdılar, bu layihəyə qoşuldular, təşəkkür edirəm hər birinə. Təbii ki, biz hər birimiz bilirik ki, yeni qurulmuş dövlətdə, müharibə dönəmi olan dövlətdə müəyyən bir çatışmazlıqlar olmalıdır, təbiidir. Amma biz qeyd edirik ki, bunların zərbəsini azaltmaq üçün müəyyən adımlar atmaq lazım və aksiyondur. Təbii ki, bunların hamısının qarşısında hər birimiz bilirik ki, işsizlik, imkansızlıq olur. Biz də bilirik ki, bizim dövlətimiz belə deyək də yüksək addımlarla, iri addımlarla irəli gedir. Avropa ölkələrindən demək olar ki, işte bir qaldırıq. Biz də inşallah arzu edirik, bilirik ki, bizim işsizlərə olan köməklər, müəyyən yardımlar, hər halda işsizliyin aradan qaldırılması bizdə bu yolları azaltmağa getirib çıxacaq. Bizim Azərbaycanımız ilində, Azərbaycan Respublikası dişəklənir, inkişaf edir. Mən inanıram ki, bizim ölkəmizdə bu hallar azalmağa doğru varsa və azalmağa doğru gelir. Hər halda bizim təhsilimizdə ölkəmizin prezidenti tərəfimizin yüksək dəyər verir. Məktəblərin tikilməsi, şagirdlərə, yüksək balla, ali məktəbə qəbul olanlara yüksək dəyərlərin verilməsi bu bizim bariz nümunəsidir. Ona görə də təbii ki, biz dövlətimizin başçısı prezidentimizə İlham Əliyevə minnətdarlığımızı bildirməliyik ki, ziyalılara, belə deyək də, təhsil alanlara yüksək dəyərdir. Bunların qarşısını almaq üçün biz hər birini bilirik ki, işin olması və yaxud da işsiz təbəqəyə müəyyən müavinətlərin verilməsi bu cür halların qarşısını almaqına dair bilməsidir. Biz buna inanırıq, ümid edirik. Bizim ötürəm prezidentimiz bu, belə deyək də, burada da olsa nüanslara diqqət edir. İnşallah bunların qarşısını almayacaq. Təşəkkür edirəm. Sağ olun. Mən də qanunlaram, məktəb təhsil ocağıdır və eyni zamanda gənclərin yeniliklərə yoxdur bir müəssisədir. Çox düzgün yol seçmiş ki, bu məktəbdə maarifləndirmək olur. Yəni, burada daha çox uşaqlarla əlaqə qurmaq olar, onlara bu fikirləri çatdırmaq olar. Çünki çox məqəyidlərdə belə qurbanlar gənclər olur, yeniliklər olur. Mən istərdim ki, gənclərimiz təhsilə daha çox önəm versinlər ki, daha yaxşı olsunlar, daha yaxşı maariflənsinlər, ki, gözləri açıq olsunlar və belə torlara düşməsinlər. Heç vaxtda belə qurbanlar olmasınlar. Nə cəmiyyətimizdə, istər dünyada belə qurbanların sayı azalmalı olur deyəcək. Hər kəsdə də bu işlər əl qur olmağa çağırır. Aslında çox belə bir fikir səsləndirdi ki, artıq deyək, bu insan albiyyə cinayətinin sayı azalmalı olur. Təəssüf ki, bu müəyyən qədər istəkdir, amma statistikə nəzər salında görürük ki, həqiqətən də 2015-ci ildən ötən müddət ərzində insan albiyyə cinayətinin sayəndə müəyyən qədər artırılmaq. Azalması üçün bax, sizlərin dəstəyinə ehtiyac var. Sizlərin fədakarlığına, sizlərin birliyinə, sizlərin belə bu kimi tədbirlərlə kifayətlənməyin sosial şəbəkələrdə, cəmiyyətdə, mənim versus məhəllədə, müəyyən bir məntiqlərdə insan albiyyə cinayətinə qarşı mübarizədə birliyin, bərabərliyin olmasının vacibliyini onlara aşılamaq lazım, aradan qaldıra bilərik. Bax, mən çox istəyirəm ki, bax, sizin də suallarınız olsun. Bax, bizim tədbirdə Azərbaycanın çox tanınmış bir həkimi görürəm. Və mən uzun günlərdir ki, Nəsir müəllimi tanıyıram. Özə, dolayısı da olur, mənim yaxın dostumdur. Çox istəyirəm, özə, Qudat qəsəbəsində hal-hazırda həkim olaraq çalışır. Çox istəyirəm ki, həkim olaraq Nəsir müəllimi bax, insan özəyi cinayətinin Mən yerdən də arxacaq, elə burdan. Burdan da arxacaq. Görürüm mənim.
İnanmalıyım, sizin kaldırdığınız mesele çok aktual meseledir. Mesele bütün dünyada aktualdır. Özellikle bu ahir zamanlar ki, gedən protestler, müharibələrin artması, insanların müəyyən ölkələrdə yoxsulluğun səviyyəsinin aşağı düşməsi və eyni zamanda savadsızlığın çoxalması bu şey, bu cür səbəb şeylərə səbəb olur. İnsanlar nə qədər ki savadsız olurlar, belə hadisələrə çox uyarlar. Gənclər xüsusilə. Bayaqlar bizim təhsil işçimiz, yəni məktəb direktoru danışdı. Məktəblə çox gözəl söz danışdı ki, məktəblərdə bu işlərin aparılması əlbəttə belə hadisələrin azalması səbəb olacaq. İnsanlar nə qədər ki savadlı olurlar, belə hadisələrdən uzaq olurlar həmişə. Narkomaniyadır, toksomaniyadır, insan alveridir, belə şeylərdən həmişə uzaq olurlar. Ancaq çox təəssüflər olsun ki, bu dəqiqə dünyada gedən müharibələr, dünyada gedən dağıntılar və başqa hadisələr protestlərin artması səbəb olur. Bəzi ölkələrdə, hətta Ukrayna'da məsələn müharibə gedir, heç bilmirlər ki, nə qədər ölüləri var, heç bilmirlər ölülərdən nə tərəfdən edirlər. Bəlkə də onu orqandan çıxarıb, hardasa satırlar, xəbər yoxdur, insanlar bilmirlər. Ona görə də mən arzu edirəm ki, bizim ölkəmizdə kanişlə söhbət yoxdur ki, bizim ölkəmiz sabitlikdir, gözəl iqtisadi inkişaf gedir, hamımız çox gözəl görür ki, ölkəmiz çiçəklənməyə doğru inkişaf edir. Axırıncı hadisələr də göstərdi ki, bizim ölkəmiz düz istiqamətdə hərəkət edir. Yəni, erməni düşmənlərimizin bizə qarşı elədiyi təcavüzkar, 2 günlük təcavüz hadisələrin nəticəsində bizim ölkəmiz onlara layiqli cavab verdilər. Xalq ilə ölkəmizin müzəffər Ali Başkomandanı, Dəmir Yumruqlu, Heydər İlham Əliyevin təşəbbüsü ilə bu hadisələr müsbət həll olunur. Ona görə də bizim ölkəmizdə bu hadisələr getdikcə azalır və hətta mənə gəlir ki, bu yaxınlarda heç olmaz, belə şeylər bizdə olmayacaq. Mən arzu edirəm ki, bizim cəmiyyətimiz bundan sonra da daha da savadlansın. Uşaqlar nə qədər savadlansalar, gənclərimiz məktəblərdə və ali təhsil məsələlərində nə qədər çox savadlı olsalar, bu hadisələrdən uzaq olacaqlar. Yəni, heç vaxt belə fırıldaqçılara uymayacaqlar, heç vaxt. Harası təşriflər, səhv təşriflər, aldadıcı hərəkətlər, aldadıcı saytlarla bunların yolları çıxarmaqdan sarmağa nail olmayacaqlar. İnsanların savadı nə qədər çoxsa bu şeylərə həmişə əks cavab verəcək. Ona görə də mən arzu edirəm ki, inşallah bizim ölkəmizdə belə şeylərin sayı olmasın. Çox sağ olun. Çox sağ olun. Fikirlərinizi bölüşür. Özü təqdim edə zəhmət olmasa. Buyurun. Mən Əliyev Otancıra, Səhvi Təmrəli Məktəbi İngilizce müəlliməyə. Çox yerində olan bir tədbirdir, çox lazımlı bir tədbirdir. Biz son vaxtlar, yəni belə deyək də, gənclərimizin elə siyasi savadsızlığı və yaxud belə deyək də, ümumi belə deyək, maariflənməsi zəif olduğuna görə bəzən görürsünüz ki, az yaşlı uşaqlar görürük də, çıxıb getdi evdən, nə bilim, itkin düşdü və s. və ilaxı. Bir müəllim kimi bizim bir öncə vəzifəmiz həm belə deyək də, uşağa təhsil verməkdən savayı, həm də onların bu sahədə də maariflənməsi üçün siniflərdə müəyyən söhbətlər aparmaq, onları tərbiyəvi mövzularda maarifləndirmək. Məsələn, 11-ci sinif uşaqları məktəbdən ayrılarkən, onlar belə deyək də, ən zəif nöqtədirlər də bu cür belə deyək, insanlar üçün ki, yəni hansılar ki, qarşılarına məqsəd qoyurlar ki, uşaqları başdan çıxarsın, yəni müəyyən yollara cəlb eləsin. Biz o uşaqlarla elə park arxasından durmamış buradaykən söhbət aparmalıyıq ki, sizi hər hansı bir tədbirə, hər hansı bir müəyyən bir quruma dəvət edəndə siz bilməlisiniz qarşınızda kimdir, kimlə söhbət edirsiniz. Hər hansı bir dini bir söhbət olanda da, yəni görürük ki, müxtəlif evlərə məsələn zənglər olur, müxtəlif yerlərdən zənglər gəlir ki, uşaqlarla dini söhbətlər aparmağa, hansısa bir dini qurumlara. Amma bu hansı kökə əsaslanır, hansı, yəni belə deyək də, hardan gəlir bu dindar söhbət?
yəni bunun dövlətin bundan xəbəri var mı? Biraz uşaqlar özləri maariflənmiş olsalar, bilsələr ki, yəni bunlar düzgün yönlənmiş zənglər deyil. Yəni uşaqları bu barədə biz maarifləndirməliyik. Onlara belə şeyləri yəni bu dəqiqə başa salmaq. Əsas təşəbbüslərin adını yazaq. Allah yetərlər. Eyni zamanda baterkin bölge ilə bağlı təklifləriniz varsa bizə deyin, biz o təklifləri Azərbaycan Respublikasının müvafiq dövlət qurumlarına çatdıra bilərik. Bak, bir zaman gələr ki, o təklif Milli Məclisdə qəbul ediləndə və hatta haqda bir dövlət qurumu tərəfindən o qeydə alınanda siz də nəhatır taparsınız ki, bak, bu zaldan o təklif yerləşdirilmişdi və bu təklif əsasında cəmiyyətimizin müəyyən hissəsinə mən yardımcı olsun. Çox xahiş edirəm ki, siz onda fikirlərinizi də söyləyin, suallarınızı da verin, həm də təklifiniz varsa təklifinizi də deyin. Mən orada gəncələrimizi görürəm, uşaqın yetmələr görürəm, bak, çox xahiş edirəm ki, bak, qalxın ayağa, bak, fikirlərinizi söyləyin. Çox xahiş edirəm, bak, qalxın ayağa fikirlərinizi bölüşün. İstəyirəm ki, bak, onu gən xanımlardan deyin. Durun xanım, bak, durun ayağa öz fikrinizi deyin. Bak, siz də durun ayağa, öz sözünüzü deyin. Mən biləyəm ki, xasıma ziyalıları, həmçə fəalıları da seçib. Azərbaycanda demək olar ki, ictimai, siyasi, mədəni həyatın o nöqtəsi yoxdur ki, xasıma gəndlərini, xasıma ziyalılarını, digər təbəqəsində olan insanların orada sözü imzası olmasın. Ona görə istəyirəm ki, bu tədbirdə də sizlərdən çox maraqlı imzalar olsun. Bak, qalxın, bak hanım, görürəm ki, siz çox fəalsın, bayaqdan gördüm, qalxın sizlərə zəhmət olmasın, özü təqdim edin. Bak, sosial şəbəkələrdə siz varsınız mı? Bəli. Bəli, orada sosial şəbəkələrdə negativi, bəcərli hesabını hansı hallarla rastlaşırsınız ki, həqiqətən də siz bundan narahat olmuşsun ki, belə bir hallar olmaz. Aldadıcı hallar. Hə, bak, belə bak, ekspertimizə burada da var, mənə də sual verin. Bak, sizin burada rayon icra hakimiyyətinin nümayəndəsi var. Bizim burada digər ekspertlərimiz var. Çox xeyir, durun xanım. Biz ümumiyyətlə dərsdə keçəndə hər gün səhər məktəb bizim həyətində tədbirdir. Şagirdləri yığırlar, milli ruhda sağ olsunlar, günlük ısıtırlar şagirdlərimizə. Mən öz adımdan deyə bilərəm ki, mən riyaziyyat informatika müəlliməyəm. 11-ci sinifdə informatika dərsini keçəndə, informasiya dərsini keçəndə xüsusi olaraq 5 dəqiqə, 10 dəqiqə sosial şəbəkələr, onların yaxşı tərəfləri, pis tərəfləri, fəsadları haqqında şagirdlərimə geniş məlumat verirəm. Həmin dərslər də çox maraqlı keçir, işgüzar səs-küy olur, uşaqlar daha çox motivasiya alırlar. Yəni ki, bu tədbirləri biz edirik. Orada əminəm ki, bizim müəllimlərimizin əksəriyyəti bunu edirlər. Şükür Allaha, məktəbimizin nəticələrindən görünür ki, məktəbimizdə çox belə, necə deyirlər ki, biz şagirdlərimizin sayı çox şükür ki, azdır. Məktəbimiz yüksək faiz universitetlərə qəbul olur. Rayonda ən yaxşı nəticələr verməyi bacaran məktəbi. Ümid edirəm ki, inşallah Azərbaycan gəncliyi hər zaman parlaq olar. Belə bir hallarla qarşılaşmalıdır. İnşallah. Bizim ekspertimiz bir gəncliyə müraciət edir ki, fikirlərini bölüşsünlər. Sualınız varsa uşaqlar, qalxın ərək, çəkinmək lazımdır. Bax, burada sizin müəllimələriniz deyil, adı sizin əmriniz deyil. Bax, sizin ən bir dost olmaq istəyir. Yəqin ki, aramızda sizin xarici etmək istəyən var. Bax, xarici etməkdə yəqin ki, çox istəyirsiniz, gelişməz var. Bir də cəngdir, amma mənim növrəm 55-dən 219-63-84. Siz sosial şəbəkədə varsınızsa, biz iki səhəqəmiz var bizim. Hüquqiyyət Demokratı Saatlar Mərkəzi. Bizim poştamız var. Siz bizim poştamızı yaza bilərsiniz. Biz sizə pulsuz, hər bir azərbaycanlı dünyanın istənilən bir nöqtəsində hansısa bir universitetdə təhsil almanıza kömək edə bilərik. İnanla özünü gedənməyir ora. Demək ki, o, deyək ki, siz hansısa bir şəhərlə gedəcəksiniz, Fransa hansısa bir şəhərlə. Bu şəhər barədə sizin məlumatınız yoxdur. Biz sizin barədə məlumat verə bilərsiniz ki, Allah eləməsin. Birdən siz özünüz hansısa bir şirinliklərinizi bəddələ aldanıb o xaricə gedəniz, amma orada Allah eləməsin bir tura düşürlər. Biz sizə onu yardımcı ola bilərik. Hər bir şeydə, bax, sizin yanınızda ola bilərik, sizə dəstək ola bilərik. Ən az ona görə ki, biz bir Azərbaycan, bir vətəndaşının xaricdə Azərbaycanın layiqincə təmsil olacağına biz əmini qarar. Bax, qızım, sən bu ayağa bir sosial şəbəkələrdə varsan, bax,
bu danıştığımız mövzu ile bağlı. Sizi eşitlerin bildiklerinde olur mu? Kızım ki Afrika'nın dediği sesini çalışmıyor. Əməliyyat zamanı həsr alınan, amma yaralı erməniyə
necə tibbi yardım göstərdiyini görmüşsünüz. Görmüşsünüz hər birisiniz. Necə ola bilər ki, mən Azərbaycanlı, o erməniyə, mən düşmənə elmə xeyrxahlıq edirəm, humanistik göstərə bilirəm, amma qaraqçı adlandırdığım, aşağıladığım, ama o insana mən yardım eləməyim. Onların adətidir. Yox, adətidir. Sən hələ müəlliməsən, sən Azərbaycan cəmiyyətinin fəal təbibəsisən. Sən o uşağı, o bataqlıqdan xilas edəmək. O valideynin, mən yenə deyirəm. 2021-ci ildə, Təbii ki, mən ona sədaqə verməyəcəm. Dərhal mən onu Azərbaycan Respublikasının müvafiq qurumları var, onların qaynar xəttləri var. Mən onlara zəng edirəm, onları dəvət edirəm. Valideyni də hətta gəlsə belə, yaxınları da gəlsə belə, mən onu saxlayıram. Və onu təqdim edəm Azərbaycan Respublikasının müvafiq qurumlarına ki, o, bir normal bir həyatın, bir normal bir vətəndaşı olsun. Yəni bizim təşkilat, yəni bayaqdan mənim deyirəm ki, Müqbir və Demokratik İslahatların Mərkəzi, yəni sizin yanınızda olacaq. Mən demirəm, və siz, mənim də qardaşım, mənim də bacım, mənim də anam, hər birimiz. Ağır bir situasiyonu ilə rastlaşa bilərik, heç bir içində sığortalanmıyor. Sənin məqəm bu küçədir, üzr istəyirəm, çıxara elətdim ki, belə deyərim, danışıram. Ola bilər ki, sənin o küçədən küçənin başlandığında, hansıza bir ailə o insan alverinin qurbanına çevirir. Siz deyirəm, mən deyim, alazım ki, onu deməməlisən. Sən vətəndaşsan, sən bu mənim haqqəsini, mənim də haqqımı sizdən tələb edin. Çünki siz həqiqətən bu cəmiyyəti xoşbaxt edin, sağlam edin ki, siz müəllimələrsiniz. Siz olmasanız, o tələbələr gəlbər olmaq, mən olmaram, bax, liderlər də olmaq. Siz bu cəmiyyətin, necə deyərlər, qaymaqlarısınız. Siz bu cəmiyyəti, dahilər də yetişdirərsiniz, şairlər, yazılar yetişdirərlər sizlərdir. Doğruna sağlam bir vətəndaş yetişdirərlər sizlər. Hər biriniz, o gördün ki, o küçədə, o küçənin o başında ailədə bir dənə insan alverili cinayətli qurbanı olan varsa, dərhal sən heç anonimliyi də qorunan, 152 xidmətlə zəng edirsən, deyirsən ki, mənim adım olmasa, ailədə bir dəfərdə belə bir problemdir başım. Mən o uşaqlardan danışıb, mən arxada dayanan o insanlara üzvə tuturam. Bir qalxın zəhmət olmasa, mən qardaşını istəyirəm, əsir ya, qızım, qalxın. Çox sevsən də şükür edir. Mən Münci Dolay isə. Adın necə edir? Münci Dolay isə. 8-ci sürü soruyorum. Bütün müəllimlərimiz bizə müdürlərə qədər bilik verməyə çalışır. Yəni, buradakı bütün şagirdlər buna şahiddir. Bildiklərinizi də əlbəttə təsdiqləyirəm. Bir çox yəni, görünür küçələrdə gedərkən yəni, görünür ki, balaca uşaqlar rəngli istəyir. Yəni, mən özüm də pis oluram ki, mənim xalqım, mənim millətimdən bir şəhər elə vəziyyətdədir. Ancaq mən onu pul vermək istəmirəm, çünki bilmirəm onu nə üçün istəyir. Yəni, olur ki, elə olur ki, valideynimlə gəlir gəncəyə verməyə. Mən, istərsəniz mənim ağlımdan keçirdi, görəsən, bu onun həqiqi övladıdır, yoxsa yanında məcburi çalışdırır. Yəni, istərsəniz olsa da bu ağlımızdan keçir, dediklərinizdən də təsdiqləyirəm və Bu mən sizin nəzərdə bir fikir çatdırım ki, dünyada insan alveri cinayəti silah alverindən sonra ən gəlirli sahə hesab olur. Yəni, belə sözə dünyada ən fəlakətli üç növ gəlirli və dəhşətli fəlakətli bir cinayət növü var. Silah alveri, insan alveri və narkotika. Və insan alveri cinayətindən hər bu cinayətçilə 9.7 milyard dollar gəlir əldə edirlər. Onlar onların üçün millət, dövlət, insanların düşdüyü vəziyyət önəmli deyil. Və o cinayətkar hər vəzidə istəyir ki, öz cinayət əməllərini həyat keçirsinlər. Bax, mən bu mövzuda çox danışa bilərəm. Mən istəyirəm, yox, sizlər də arzu. Suallarınız var mı, xanımlar? Hamısı 7-8 saatdan çıxır, bunlar hamımız yorulmuşuq, çox insan dərmiş olmuşuq. Yorulmuşuq. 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 Yorulmuşuq.
Bak, mənim deyəcəm, mavin nömrəmiz var. Bizim Facebook səhifəmiz var. Bizim emanə poştalarımız var. Buyurun, adınızı deyin, zəhmət olmasa. Akademik Zərfə Əliyeva Naxışmışlar 8 numaralı məktəbinin psixoloğu, ÜBS edəliyim. Yəni, mən özüm də bir psixoloq olaraq, yəni bir məsuliyyət daşıyan bir insan olaraq belə işlərdə. Yəni, özüm tez-tez siniflərə girirəm, siniflərdə uşaqlarla söhbətlər aparıram, maarifləndirmə işlər aparıram. Yəni, istər zərərli vərdişlərlə bağlı olsun, istər başqa, yəni dediyiniz o saatlarla, yəni internet asılığı, ondan istifadə ilə bağlı, yəni müxtəlif belədir də fikir mübadilələri aparıram, maarifləndirmə işləri aparıram. Və çalışıram ki, uşaqları daha çox elmə təhsilə yönləndirək ki, uşaqlar daha çox oxumaqla məşğul olsun. Çünki bu belə işlərin hamısı adətən ya maddi durumun aşağı olması ya da ki belə bir çaxçılıqdan bilər. Yəni qaynaqlanan şeylər olur. Qurbanlar da var təbii ki, olar heç, amma yerdə qalanları. Bir də ki, bu ayaqdan siz deyirsiniz, yəni irad və təşviqlərinizi bildirin. Yəqin ki, açıqsınız buna da. Yəni, bukletləri paylamışsınız maarifləndirmə məqsədi ilə olan şeyləri. Amma bukletlərin heç birində mən sizin dediyiniz nə Facebook sayfəmizi və yaxuduşda uşaqlar hansısa bir şeylə qarşılaşsalar, hara müraciət edəcəklər, onun haqqında heç bir şey yoxdur. Mən dedim ki, Facebook sayfəmiz var. Onu bura yazsanız, yəni bu daha çox yayılırız. Burada ən azı bir 100 nəfər götürdük, düzdür. Bizim Facebook-imiz var, gündəliyimiz var. Orada bizim telefon nömrəmiz, e-mail poçtamız. Onu bizə vermisiniz, mən bunu oxuyuram. Evə aparacağam bunu. Ən azı bu 3-4 nəfər evimizdə oxuyacaq. Nəzərə alın, gələn dəfə belə şeylər qoraxanda. Çox deyil, sağ olun. Yəni, nömrə telefonu. Suallar çoxdur, baxın. Başa düşünün. Yox, mən bilirəm ki, sizlə hər zaman fəallığınızla seçirsiniz. Mən sizə təşəkkür edirəm. Mən sonra Rəhmətli hakimiyyətə, İdarə hakimiyyətin başçısına və onun əməkdaşlarına bu Zərifə Əliyevada 8 sayılı liseyin müəllim, şagird kollektivinə hər birinizə təşəkkür edirəm. Çox sağ olun, xanım. Siz də sağ olun, bir dəyərli vaxtınızı belə deyəcək. Sərgiləmişsiniz, maaşlarınızı. Sağ olun, çox sağ olun.